Salam, hər vaxtınız xeyir, əziz və dəyərli izləyicilər. Qarabağla bağlı xəbərlərimizi erməni şərəfsizləri dislayk edir. Xəbəri layk edərək bizə dəstək olmanızı xahiş edirik. Brüssel görüşündə humanitar məsələlər müzakirə olunacaq. Ermənistan hərbi əsirlərə əvəz Azərbaycanın minalanmış ərazilərin yeni xəritələrini verəcək. Axaraza istinadən xəbər veririk ki, bu fikirləri erməni politoloq Qarnik Davkyan icmal verilişinin efirində bölüşür. Onun sözlərinə görə İlham Əliyev ilə Nikol Paşinyan arasında Brüsseldə keçirilən görüşdən fövqəltə bir nəsə gözlənilməməlidir. Ümumiyyətlə, erməni cəmiyyətində parçalama müşahidə olunur. Bəziləri Rusiyaya, bəziləri isə qərbə qarşı çıxır. Bəziləri hərbi əsirləri qəhrəman, digərləri isə xəyanətkar adlandırır. Hərbi əsirləri Ermənistanda məhkəmə və xain damğası işgəncə gözləyir. Onları burada ölüm də gözləyə bilər. Bakı bu tezisləri istifadə edərək həmin əsirləri üçüncü ölkəyə vermək üçün beynəlxalq instansiyalara müraciət edə bilər. Bütün ermənilər başa düşür ki, hazırki siyasi balans o qədər pozulub ki, Ermənistanın suverenliyi demək olar yoxdur. Qeyd edək ki, 4 dekabrda Azərbaycan 16 noyabr döyüşlərində əsir götürülən 10 hərbçini geri qaytarıb. Ermənistan isə qaytarılan hərbçilərdən 5-ini dərhal həbsə atıb. Erməni politoloq çıxışının sonunda geri qaytarılan erməni hərbçilərini yaxşı günlər gözləmədiyini qeyd edib.